Sardı. Geldi. Sardı İbo. Sardı İbo. İbo sardı. İbo diyor ki İbo para gidiyor. Biz de kuru şana gidiyoruz. Allah şefa versin. Allah şefa versin. Tamam. İbo gelir sardı. Biz onu ben yandı yedim. Her çekil öl bu. Çekildi, çekil. Çekil balığını valla diri diri getirmiş. İst de olur tadında. Nereden geldin? Yok, Azerbaycan'dan gelmiyor, pazardan almış. Sabrabat'tan bulunmadın herhalde. Burada ne var? Kalk. Sazan. Yok, sazan başkadı, kalk başkadı. Ona ortada tamam mı? Bir tane çok gerek. Tarakan onu da bir engel olmaz. Bir gerek çeker bu. Salam aleyküm. Salam aleyküm. Salam aleyküm. Gelin beri. Geçin oraya bak orada. Tamam. Ya bu var. Ne de bu? Tebrik ediyorum. Ha bu tam o tane gülüyorsun. Ha tebrik ediyorum. O çok güzel bir kızdır. Geç sonra kız. Ses salma. Boşluyor da sonra nişanı altı oldu da. Altı ne adı? Tam konser zaf sikeri oldu. Kim ağzını bakacağım. Bugün bir deyək ki ayın əvvəlidir. Birinci gün. Allahdan arzu edirəm ki bütün elə hər şey xoş günlər, xoş arzular həmişə belə ilkindən belə başlasın. Əvvəlindən nəfər başlayırsa da, axıra kimi də düz elə gəlsin. Bu qəm, bu səkələr həmişə bizdən uzaq olsun, belə xoş günlər, şəhər günlər. Amin. Musiqili nəğməli günlər həmişə bizdən olsun. Amin. Bugün Fərad qardaşımızın yübileyidir, 50 illiyir. Onun demək olar ki, bir 30 illiyini bir kişi ilə dostluq edirik, dostluq. Sağ uzun ömür, can sağlığı. Həm başlıcası da sənə belə hamımız göz aydınlığı veririk, balanın xeyir işinə görə, keçdim Azərbaycanda. Çox sağ ol. Balanın xeyir işinə görə, oğullu qızı, nəvələrə olmasınız. Təbrik edirəm, uzun ömür, can sağlığı. Sağ ol. Bunu içək, bir dənə sənə sağlığı. Sonra sən özün durub bir dənə xoş gəldin deyərsən. Çox sağ ol. Sağ ol. Sağ ol. Sağ ol. Təbriklər. Birim qıraq. Kompot, mağabot, ben de burada. Tamam. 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 Tamam
Əzizini, kimisə sinif yoldaşını, kimisə kurs yoldaşını gəlib adlayıb, gəlib sıxırsam, 50 ilə. Qaba fikirləşirdim, deyirdim ki, şəxsən öz aləmindən danışıram. Yazıb 50 il yaşayıbdım, yazıb, nə yaşayıbdım? Görürsən ki, 50 il nə çətin, doğrudan 50-yə çatmaq. Çox bir çətin bir məqamdır. 50 əsrin yarısı demək. Öv əsrin bir yarısı demək. Allah Teala hamını elə birinci 50 yaşına çatdırsın. Amma can sağlığına çatdırsın. Əziyyətsiz, zülmüsüz, xoş gəlmişsiniz. Sizin sağlığınız. Sağ olun, sağ olun. Sağ olun, sağ olun. Sağ olun, sağ olun. Sağ olun, sağ olun. Adam ciddi məsgələsin. Devrecde nezat ben
Acele. Hiç defa diyor, ben özlem demeyeceğim. Elemem seni, ben yadımda diyor ki... Şahsın olup da Hamza'nın şimdi de geldim çattın 50'liğine. Kendim bu 50'liğine mübarek olsun. Canım sağ olsun. Ne eziyetle geldin sen bu 50'liğine çatmışsan, olacaksan dediğin. Hayatta doğrudan da adam. Her ilde, her iki ilde, her beş ilde kimisi itirir. Ama tapan yok, tapan itirir dedi. Şimdi ne varsa şükür Allah'a. Onu sahibi kurmak lazım. Allah-u Teala hamurda can sağlığı versin. Burada Allah'ın ne köye gelebildiği, ne iştirak edebildiği. Biz de hoşuna başlattık, mübarek olsun. Bize başa sağlık. Tüm aile üzüllerimi tebrik ediyorum. Hele Allah'ın burada bir meclis alacak, bir köyde. Kısmet böyleymiş. Yine Allah hayır versin oradan. Koşmak olsunlar. Sen uzun ömür, can sağlığı. Sen işinde, emelinde düzedemsen yaşa. Kıbrı Kağlağın altında. Bundan sonra da ne kadar Allah ömür verip onu güzel yaşa, yaşa. Yaşa. Dostlarımla. Yer necə də gözəldir vətən torpağı, gəzmişəm yenə də gəzməyim gəlir. Dağların yoldaşları bir yerindən üzüb, sinəmin üstünə üzməyim gəlir. Qəlbin fərəhlənir bir dağ görəndə, insanı insana dayaq görəndə. Bax bizim kimi dostları bu gün bu süfrə arxasında xoşbəxt görəndə, badəni doldurub içməyim gəlir. Allah'tan nazir edilir ki, həmişə bir-birimizin şad günümüzdür. Deyək ki, bir də Pavoz orasıdır. Fərhan müəllimə, stajlıq, Fərhan müəllimə, söz sizin deyə buyurun. Təbrik edirəm, uzun ömür can sağlığı. Biz eşitdik Azərbaycanda bir şey içirəm sən. Gözəl gül balon, Allah mübarək edəm, xeyir üçün. Arz edirik ki, hər şey öz vaxtında. İndiyə kimi kesilməmişsən, öz adı mi? Heç olmasa nəvin hər bir yaşın Allah qızı kesildik. Allah. Sağlam, evlad olsun, dəxil yoxdur. Oğlan, qız, tək nəvə olsun. Sağ ol əzizim. Təbrik edirik. Sağ ol, sağ ol. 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 O tərəflərə dəyər çox sağ ol. Sağ ol. Çox üzr. Sağ ol. Sağ ol. Sağ ol. Sağ ol. Sağ ol. Ben bir şey.
Sen canım bana doğru musun? Sen yok. Sen de. Как скажете? Bu
Sofka İran'dan tanıyorum birbirini. Yok derim ben dedim, evveli tanımışlar bir şey körpe baktığımızda. Ama ailem dost olmamış. 35-36 idi ki 90-92 yıllarda. Ailemden sonra, evlenenden sonra. Hayda 90, 26, 2, 26, 26. Temiz ailem dost idi. Ay kardeşim, ay sahip, ay nadir, salak şunu hocam. Kulağımız senden bir kere de söz değil mi? Değil. Şöyle mani elini. Sen öpürüm. Sen hoş gördük abi. Hemşe bir hoş medet sen zaman. Yok, öyle bir dinlesin söz değil. Yok yok sen. Ben kalaptuğuma gözmüşüm. Sen geç sen. O da sahip ol. Sen canını çıkarım. Herhalde. 50 yıl kardeş, 50 yıl ben diyelim ki söz değil. Herhalde söz değil. Şu metni yaz. Ulan falan. Ben derim 50 yıl. İlaçı orta mektep kurtarmak demek. Hayatta orta mektep kurtarmak. 50 yaşına başlayan ki hayat ne demekti? İvlat ne demekti? Nevet ne demekti? Var, dövler, hayat. Beylakır, beylakır. Sen in diyelim, barışacak 50 ne demektir? Oğlan çağırır. Oğlan çağırır. 50 yaşından sonra sana Allah bir 50 yıldır minimum ölümün var. Sen İbrahim diyen sana böyle sandığın behresini görürsün sen hayatta. Zahmet yok da abi behresini. 50 yaşından sonra eniştiyen olsun, Ben de. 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 Ben de
Sonra bu bir sakala söz verir. Bu oldu. Geldi bir logoda koyduk. Attı bu ayran ya. Ardından için bu bölümün olanlar hamsi ile layıkın dostlar olsun inşallah. Bu da emin olsun yani. Ve dilde yok kadar olsun inşallah. Buraya da var. Buraya olan dostlar hamsi senetin. Layıkın dostlar kısmını görüyorum. Allah'a emanet olsun. Allah kanalına hoş olsun. Allah'a emanet olsun. Allah'a emanet olsun. Sağ ol. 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 Kimsin? Sağ ol. Hamdır. Sağ ol. Çarşaf olayla da olsun. Sağ ol. Çarşamdan olur. Thank you.
Otur da mı? Oturuyor. Ben de parçalan. Otur da fraktör. Yok. Oran da fraktör. Boş senet. Oran benlik de değil mi? Yok. Bunu kır bas. Oğlum diye hamsi en şey olacak. Bu olarak böyle. Ya burada da bir şey yapamayacağım. Добрые дела, отблагодарим. Что я хочу сказать? Возраст уже такой, что, знаешь, есть возраст, когда в гору поднимаешься, а сейчас возраст, когда уже поднялся и смотришь сверху, что ты сделал в этой жизни. Можно назад посмотреть, что ты такое оставил, и можно еще вперед посмотреть, что еще не сделано и надо сделать. Ну для этого что нужно? Здоровье? Чтобы то, что еще не успел, впереди еще надо сделать. Удачи, благополучия, взаимопонимания, чтобы в какую сторону не посмотрел, в семье было хорошо, среди друзей было хорошо, среди детей было хорошо, среди родных и близких было хорошо. Когда вокруг хорошо, и тебе хорошо. Желаю здоровья, долгих лет жизни. Ну и то, что задумал, обязательно, чтобы исполнил. Сами поможем. Bir dakika, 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 bir dakika
Şimdi numara can sağlığı. O diğer mende ne görüşmüş sana? Kapanına dünce yorum. Salam. Simende işlemi. Gelecek sabah inşallah. Allah korusun. Kardeş, şimdi sen sağlığın gelen. Ben sana bir insan kimi böyle sorgular arz ediyorum. Şimdi Ferhat, sen ben seni neçə il tanıyıram, senden pislik görmemişim. Yaxşılıqdan sonra. Sizi de Allah Teala inat edersin ki, ürün ne kadar istiyor, özümün özüne ne kadar zorluğun var, o kadar da yaşayasın. Sen sağ ol. Sağ ol. Sağ ol. Bu da benim adım tanıdımdı. Ben bayağı dedim, yine özür istiyorum. O qəlbim istəyən İnşallah sağlık.
Allah sen vardır. Allah sizi, sen bizim başımızın üstünde edemezsin. Sen muhak kesin. O gün bu kalkıp yukarı inmekten gelsin. Aşağıda teşokatı yarmışlar. Hayatı geçti. Allah bilmem. Ben kuşaların hamısının adından danışır ha. Valla o bir her medisinin çocuğu oldu. Mahmet o, ben geldin ya. O bir nefer biraz onları var. Hemen dedi bırak. Dedi düz bir çiğ bir nefer etmemez de. Hakiki düzsün dedi o. Yani yok. Kuru bir de. Ferhat'ı tanımak lazım diyor. Gel tampasını yapma. Devam edeyim, Ferhat kim olduğunu hamımız biliriyor. Bir insan olduğunu tanıyor. Şahsen o menlici özüne bestir. Durma, artık söz demeyin. O insanı şahsen açtı diyelim. Allah elbette. Eleştü dönemde sokşasın. Ama ama burada bir kuşmak ile Ferhat'ın bir kuşu çok bir arkadaş çok pek edip ayrı oluyor. Ama bu da ne olur be ya belli hadi. Sen can sağlığı ekrandan da sağlığı. Can sağlığı can sağlığı. Her da Allah Teala sana hatıra değil. Yüreğin istediğin kadar değil. Yani gül yaşa, yani gül yaşamak da senin önünde. Ha sünnet bu arada. O yıl olsun. Balın da kötü mü sünnet bırakın? Oğul koyunda. Hadi sağ ol, sağ ol. Nevelerin koyunda. Ben bunu bilmiyorum. Gene de ben kuşalar adından sana tebrikler. Kardeşim kim geldi? Hele fıstıklar. Sağ ol. Hamı bilir ki sen bu şəhərdə nə mövqeydəsən. O demək artıq şey. Sən sağ ol, olan elə qadaş davam edə bilər. Mən də bütün bu sağlıqlara arzur olaraq deyim ki, biz arz edirik ki, sən özünü həmişə xoşbəxt hiss eləyəsən, baxasan öz evlatlarına, görəsən nə gözəl onlar həyat sürürlər, onlar nə qədər xoşbəxtdirlər. Ona bakıp sen lezzet alabilirsin. Bunu biz sana arzuluyoruz. Amin. Sağ ol. Can sağlığı, tebrikler. Can sağlığı, tebrikler. Sen can sağlığı. Sağ ol, sağ ol. Kürtüm kırar. Sen cebri anda mı söz Ən yaxınlarından biri, hər şəhərin köməyində duran. Bəzi yəni ki,
Zınav yoldaş. Domuz vuranı. Domuz vuranı. İnsana birinci can sağlığı, sənə can sağlığı. Allah sənə uzun ömür versin, balaların üstünə əskir eləməsin. Yaxında qız nəvəsi, qızı köçürürsən, Allah öpür çatırsın. Oğul qız nəvəsi görürsən, Allah gələn sənə uzun ömür can sağlıyorsun. Allah ailənə balaların deyirlər, oğul da böyük toysun. Qardaş, deyək zədə. Böyük edə bala deyək. Baba xəlində, baba xəlində var, ağa xəlində var, nazik xəlində var, nazik xəlində var, dəni hamısından var, dənə zəyindəyir. Sağ ol, sağ ol. O kadar kuşlu çoğunluğum. Məlumatı nəzərinizə saxlayıram. 1990-cı ildə bir Fərəd'lə o necə tanış olduğunuzu demək istəyirəm. Məni Azərbaycan göndərmişlər Allah'ın olubu deyə. Onda da ki, pasaraqlı ilə komediyası var idi ki, saxlayıcı da var atıradır. Mənim sonraki Fərəd'i tanımadım. Nəysə, deməli, iki dənə mayordur, biri kadrodan, biri vurdan, bir dənə mənə, Sefran. Göndəriblər bizi bir qurma sazlama edirlər. Göndəriblər bu məqədələrə gedirik, bu da bu evlət edirik də, bu Naruşenəni. Gəlir, o bu çıxaranı çıxıq qazinlə, bu Naruşenəni oradadır. Nəysə, o vaxtda bir qazdı. Ha, nəysə, oturmuş, indi oturmuş, bu da qeydirlər. Bu da onunla cavan oğlandı, mən də cavan oğlandı. Fotokul yazılıqdır, bir belə də sahibiyyətlər, nəqələr, direktor maqazinlə başında olanlar. Bu, mənim familiyamı gördüm. Bir qayıt Azərbaycan müqdə sorsun. Azərbaycanlı salam. Nə deyim? Dedim mənə. Mən Azərbaycanlı deyim. Yardımda da bu. Hə, nəysə, sonra həmin o mayorunla gəldik mənim otaqdan. O da Çarkovskoyetdə qalıram. Gəldi, yoxdur, nəsə, çörəsə, iri yələriyib, dedim, bir dənə xaişim var, dedim, çıxmışdım, dedim, bu necə protokol edir, subay sağmalı edir. Hə, dedim, şu an oğlum, mənim, dedim, bir qonşumdur, dedim, açım alacaq, dedim, bu prefsiyyətdir, dedim, yıldı olmadı. Nəsə, protokolu gətdim, yəqin, ondan sonra başa düşün dostumuz. Nəticə başa gəldi, nəsə, Fərəd, gəldi, nəticə başa gəldi, kəmən lazım. Sözümün əlinə, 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 əlinə
Hüseyin Arif əmim istəyir ki, mən ata arxasında dayanıram. Ata sinəsində dayanıram. Mən orijinal sənə baxıram. O da söhbət edəm ki, mən şəkil edəndə o stol başı qabarda olsun, gələn də sahib salam verəkim, sahib salam verəkim, sahib salam verəkim. Bu sahib? Ha, gəl, qulaq et. Mən bu da söhbət sahib, sahib bu şəkildə tanımayan var, bir sahib sahib söhbət danışacaq, ondan bəs olur. Qəbdən bir dəfə öldürürsə, ölürsə, ölürsə, qorulur, bu da söhbət. Tapın deyil. 70 dənə bir sənə var, hamısını yığıblar şəkildə. Gel abi, kimdi? Gel, tamam. Buradan gedirəm hamama. Anam, cüyürdə balıq tutmuş. Şey, küz otaq. Michael. Küz bu boyda tutmuşum var. Əzizim, Michael Sarayısın. Baxeydir, bizə sarayın. Michael. Allah'a alın. Dayı Michael. Bu yıldızı, kim deyin? Sıkma da bu sürü. Bu, Şöyle bir şey yapmıyor.
Bol bol baktın sen yine bir şey var. Başın var sağa. Başın gelir. Kolibon sefer bir şeyler. Bunların ne? Ama sen Allah'ım.
Az giden ha. Veleme ana. Tebrikler. Sizdən nəsə çıxacaq. Сейчас поедем. Надо постричься. Да ладно, не гони. Сейчас поедем. Сейчас поедем. Что, я говорю, что ты... А, валлах. Я говорил уже минут 30 назад. Чего надо? Ты говорил уже минут 30 назад. Да ладно, сейчас поедем. Thank you.
А, за тебя. Довушту. Дай Бог тебе здоровья. Давай. Аллах за здоровье. Присоединимся, Халик, потом сейчас да. Без вас. Да. Днем рождения. Днем рождения. Спасибо. С юбилеем. С юбилеем. Дай Бог тебе здоровья. Внука побольше. И мальчик, и девочка. Да. И еще и мальчик. Да, прикольно будет. Каталась, что он приедет. Не верится, да. А кажется, еще молодые, да? На то, что выпейте. Алик уже засосал. 14 раз. Я 14 раз беру сердце встанет. Алик 13 раз берет? Ты уже 13 муков. Алик, я ничего не знаю. Наш папа, да, да? Вода? Не знаю, нормально? Вы не опаздываете. Я не опаздываю. Давай черепах снимем. Смотри, какая черепашка. А где его лицо? А? Где его лицо? А пойдем туда, тот черепах снимем. Вот это да, это то же самое лицо, а у другого почему-то такое страшное лицо было. Это Бубаби. Самый знаменитый метеоролог Америки, сорок Фил из штата Пенсильвания, сегодня открывает Кэшбокс. Да, папа. Сотни американцев пришли к нему доступу, чтобы узнать прогноз на ближайшие недели. Согласно Америке, в Америке зима будет долгой, если сорок увидит свою тень. Но сегодня в Пенсильвании день выдался довольно пасмурный, поэтому Фила практически не было шансов увидеть тень, тем более в ближайшем положении. То есть американцев ждет ранняя весна. А вот в Москве, где сегодня бывает снег, снова осложнив ситуацию на дорогах, мы судьба не партнер. К нам присоединяется она сам отдыхать. Это Татила. Черепаха Татила. Ну, лицо, да, как у черепахи. Да, ну, ой, какой злой. Смотри, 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 какой злой. Я бы посмотрела. А это кто? Как ее родители? Там как мама, да? Где? Его. Нет. Это подружка. Да это видишь, красный, держи. Видишь, порезал. Я это просто приближаю и отдвигаю. Сегодня, вчера вам очень много всего желали, Фархад Арланович. Ну, что еще можно пожелать? Ну, можно сказать, что вы создали очень много смогли сделать и пришли к 50 своему юбилею. К тому... Деньги желаете, деньги. Нет, ну деньги это не все. Да, мы сегодня об этом вот думали и говорили, что деньги все-таки это не все. Есть гораздо больше. Есть то, что вы создали. Ваш труд, ваши дети, ваша семья. Есть гораздо больше. Ваше продолжение. Пусть все это вас радует. Пусть
приносит вам удовлетворение, все, что вы сделали, и ваши дети, и ваше дело, и ваша работа. Ну и мы как рады, что вы у нас есть, и вы у нас как помощник, как тоже нас когда-то и поддержите. Вот, например, я вам могу сказать очень большое спасибо за вашу поддержку в какое-то непростое время. Всего вам хорошего. Счастья, спасибо, здоровья, здоровья вашей семье, всего вам хорошего, всего самого-самого хорошего. Всех благ. Спасибо. Спасибо. Давай, Олег. Кажи мужество. Я еще добавлю. То есть спруга твоя будет. Ой, спасибо, дорогой. Вы скажи. Спруга скажет. Спруга. Спруга. Нам дай мой шок. Дай Бог тебе здоровья. Да, да, да. Сам главный. Мне за... Давай, Олег Джан, давай. Давай, спасибо. Ты. Вот так. Ага. Маму фоткай. Это мама. Нет, он на тебе пошли. Знаешь, обидно? Нам не узнать, просто не узнать. Это совсем другой какой-то человек. Но она... И стала, мне кажется, как-то счастливее, что ли. Ой, давай разберись. Инна Александровна, пожалуйста, я в сторону, да? Сюда можно. Вот она поднимается, давай тебе дальше. А ты, мы сюда едем, она к нам. Далеко не здесь, сюда? Давай. Когда мы тебе ждем. Ну, скажи. Ну, скажи. Молодец.